Futbolçu Azərbaycan Millisi 2022-ci il Dünya Çempionatının seçimi mərhələsində ikinci oyununa çıxdı. Bakı Olimpiya Stadionda Serbiya kollektivi ilə üz-üzə gələn komandamız meydanı bu dəfədə məğlub qismində tərk etdi. Maça daha fəal başlayan qonaqlar 16-cı dəqiqədə istəklərini şatdılar. Müdafiəçilərin diqqətsizliyindən Aleksandr Mitroviç maksimum yararlandı. 1-0. Futbolçularımız bunun cavabını yarım saatin tamamında verə bilərdilər amma Əli Qurbanov Predrag Rajković səddini aşa bilmədi. Beləliklə də ilk hissə serbiyaların minimal hesablı üstünlüyü ilə yekunlaşdı. Fasildən sonra nisbətən toparlanan seçməmiz 60-cı dəqiqədə tarazlıq yaratdı. Emin Mahmudov özünə qarşı kobudluğa görə təyin olunan 11 metrlik cərmə zərbəsini dəyək yerinə yetirdi. 1-1 Goldan sonra ən azı bir xalı qorumaq istəyən millimiz bunun cəzasını son on dəqiqə olmuş çəkdi. Mitrović dublin rəsmiləşdirdi. Qalan 9 dəqiqədə heç nə ilə yadda qalmayan komandamız ikinci oyunda ikinci məğlubiyyətini üzüldü. 1-2 nəticədə seçməmiz Ardüzl 3-cü oyunda xalsız qaldı. Futbolçularımız ümumilikdə 8 görüşdə ki, qələbəyə həsrətdir. Importante non a caso gioca in, in Inghilterra. E credo che tutto sommato sia fisiche baxımdan güclü rəqibə qarşı oynuyurduq, hücumçulardan razı qaldım. İkincisində ön xətti gücləndirdim. Təəssüf ki, Mahir Emreli zədələndi və meydanı tərk etdi. Təbii ki, nəticəyə görə narahatam. Faktə nəticə arzu edirdik. 4 gol epizodumuz oldu, amma yararlana bilmədik. Son dəqiqələrdə buraxdığımız qolla udduq. İstənilən maçda səhv tapmaq olar. Futbolçular yavaş-yavaş dediklərimi başa düşür. Ümid edirəm ki, daha da inkişaf edəcəyik. Oyunçular hələ də fiziki baxımdan çatdıra bilmirlər. Albaniya millisi ilə Avropa çempionatının final mərhələsinə çıxmaq üçün 4 il vaxt lazım oldu. İlk 2 ildə komandanı qurduq. Növbəti 2 ildə isə Danimarka və Serbiya kimi komandaları qabaqladıq. Abiamo fatto una buona partita. Beləlilə 3 oyuna 7 xal toplayan Serbi ilə Portuqaliya kollektivləri E qrupuna başçılıq edirlər. 3 xala malik Lüksemburg 3-cüdür. Xal qrafəsi 0 olan İrlandiya ilə Azərbaycan isə son 2 pilləni bölüşür. Millimiz növbəti maçını sentyabrın 1-də səfərdə Lüksemburglara qarşı keçirəcək.